Səfir Ruslan Stoyanov etimadnaməsini Prezident İlham Əliyevə təqdim etdi. Ölkələrimizin yaxın və strateji tərəfdaş olduğunu vurğulayan dövlətimizin başçısı iki tərəfli münasibətlərimizin bundan sonra da inkişaf edəcəyinə əminliyini bildirdi. Prezident İlham Əliyev yüksək səviyyəli qarşılıqlı səfərlərin əhəmiyyətinə toxunaraq qeyd etdi ki, dostluq əlaqələrini nümayiş etdirən bu səfərlər zamanı iki tərəfli gündəlikdə duran çox mühüm məsələlərlə bağlı qərarlar qəbul edilib. Dövlətimizin başçısı hazırki əməkdaşlığımızın əsas mövzularından birinin enerji sahəsinə aid olduğunu deyərək, Cənub Qaz Dəhlizi layihəsinin önəminə toxundu, enerji təhlükəsizliyinin təmin olunması məsələsində ölkələrimizin uzun illər bundan sonra da yaxın tərəfdaş olacaqlarına ümidvar olduğunu bildirdi. Prezident İlham Əliyev eyni zamanda birgə layihələrin həyata keçirilməsinin Balqarıstana Azərbaycan qazı üçün tranzit ölkəyə çevirmə imkanını yaratdığını qeyd etdi. Azərbaycan Prezidenti enerji sahəsi ilə yanaşı digər sahələrdə də əməkdaşlığın inkişafı üçün potensialın olduğunu bildirdi, ticarət dövriyyəsinin artırılması üçün səylərin göstərilməsinin vacibliyini vurğuladı. Dövlətimizin başçısı ölkələrimiz arasında qarşılıqlı siyasi fəaliyyətin yaxşı səviyyədə olduğunu bildirərək, Azərbaycan-Avropa İttifaqı və Azərbaycan-NATO əməkdaşlığında Balqarıstanın rolunu qeyd etdi. Azərbaycan Prezidenti səfirə fəaliyyətində uğurlar arzuladı. Ruslan Stoyanov ilk növbədə Balqarıstan Prezidenti Rumen Radevin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Rumen Radevə çatdırmağı xahiş etdi. Azərbaycanın Bolqarıstan üçün strateji tərəfdaş ölkə olduğunu vurğulayan səfir, ölkələrimiz arasında mövcud olan qarşılıqlı etimadın və yüksək səviyyəli görüşlərin strateji tərəfdaşlığımızın göstəricisi olduğunu dedi. Ruslan Stoyanov vurğuladı ki, Azərbaycan-Bolqarıstan münasibətləri yalnız strateji xarakter daşımır, onlar həm də dost münasibətləridir. Səfir Yunanıstan-Bolqarıstan qaz interkonnektorunun istismara verilməsinin əhəmiyyətinə də toxundu.